qocalmamaq üçün bir çox ölkələrdə qadağan olunmuş gen terapiyasından keçərək, ildə 2 milyon dollar xərcləyən milyarder saça qulluq üsulunu bölüşüb. Cavanlaşmaq üçün oğlunun qanından və plazmasından istifadə edən iş adamı saçlarının da orijinal rəngini və sayını 70% bərpa edib. Amerikalı milyarder Brian Johnson düzgün vitaminlərin qəbulu saçların bərpasında əsas rol oynayır deyib. Zülal, omega 3 yağ turşularının qəbulu xüsusilə vacibdir. İlkin olaraq qırmızı işıq terapiyasına başladım. Bunun üçün isə hətta papaq taxırdım. Son müalicə isə saç dökülməsinə qarşı istifadə olunan dərman oral minoksidili idi deyə izah edib. Milyarder terapiyadan əvvəl və sonra fotosunu paylaşaraq düzgün qulluq edilərsə kişilər saçlarını 40 yaşdan sonra da bərpa edə bilər deyə yazıb.